Aslan Könüllülər Təşkilatının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının yardımı ilə həyata keçirdiyi Könüllülər Yurdu Azərbaycan layihəsi davam edir. Könüllülərin növbəti toplantısı Gəncədə olub. Nizami yurdunda gənclər siqaret alma, alma al devizi altında maraqlı bir aksiyada keçiriblər. Yol hərəkəti qaydaları, heyvanların qorunması, kitab oxuma, hüquqi maarifləndirmə, siqaretə qarşı mübarizə, kitab mübadiləsi, ətraf mühitin təmizlənməsi, bərpa işləri. Layihə çərçivəsində bu adlar altında aksiyalar təşkil olunur. Məqsəd gəncləri maarifləndirmək, onların şəxsi inkişafını stimullaşdırmaq, könüllülük hərəkətinin daha da genişləndirilməsinə nail olmaqdır. Layihənin əsas məqsədləri regionlarda könüllülüyün təbliğ olunması, könüllülüyün necə bir fəaliyyət olması haqqında gənclərdə müxtəlif fikirlər, müxtəlif ideyalar, həyata fikirlər əmələ gətirməkdir. Belə deyək, regionlarda könüllülük fəaliyyətinin nisbətən Bakı və Sumqayıta az olmağına nəzərə alaraq bu layihənin regionlarda həyata keçirilməsi daha məqsədə uyğun götürüldü. Bugün Gəncə şəhərindəki Xan bağında isə Asan könüllüləri layihə çərçivəsində maraqlı bir aksiya keçiriblər. Siqaret alma, alma al devizi altında təşkil olunan aksiyada məqsəd, adından da məlum olduğu kimi, insanları zərərli vərdişdən qurtulmağa sövq etməkdir. 100-dən artıq könüllünün qatıldığı aksiyada siqaretdən istifadə edən şəhər sakinlərinə alma verib, əvəzində isə əllərindəki siqareti alıblar. Gəncəmizin gözəl güşələrindən biri olan Xan bağında vətəndaşlarımıza yaxınlaşıb, siqaretlərini alıb onlara alma verdik. Məqsəd isə ondan ibarət idi ki, siqaretin insan orqanizminə 21-ci əsrin bəlası olduğunu insanlara aydınlaşdırmaq və insanları siqaretdən, tütündən uzaqlaşdırmaq idi. Ölkənin 24 şəhər və rayonunu əhatə edən Könüllülər Yurdu Azərbaycan layihəsinə Bakıdan start verilib. Avqustun 25-də Qəbələdə isə layihə başa çatacaq. Şahin Əliyev, Xaliq Qurbanlı, Elton Cabbarlı, Rüfət Vaqifoğlu.